Mən deməli ikinci kursda oxuyurdum. Cavan qız idim da. Universitetdən çıxırdım, gəlirdim sahil metrosuna. İndi sahil metrosudur. O tərəfə belə yolu düz keçəndə birdən nəsə oldu, belə çevrildim bu tərəfə baxanda gördüm ki, Nəsibə xanım maşında oturub. Qaz 24 idi yoxsa nə? Maşında oturub arxa yəni oturacaq da, qapını da açıb belə oturub, belə oturubdu. Mən Nəsibə xanımı gördüm. Dedim, aha, indi yaxınlaşmağa cəsarət eləmirəm, amma çox istəyirəm də Nəsibə xanımı. Dedim, yox, yaxınlaşacağım. Yaxınlaşacağım, gəldim Nəsibə xanımın yanına. Dedim, Nəsibə xanım, mən sizi çox sevirəm. Baxır belə üzümə, özü əsirəm danışanda, həyəcanlanıram. Dedim, Nəsibə xanım, mən sizi çox sevirəm. Sizə bir söz demək istəyirəm, olar? Dedi, olar, denən. Dedim ki, bəs mən də ikinci kursda oxuyuram, dram kino aktrisası. Gələcəkdə aktris olacağım. Siz mənə bir xeyir dua verin də, nə olar? Sağ əlini qoyun da mənim başıma. Baxdı belə üzümə dedi, ağız başını bu tərəfə elə. Əlini qoydu başıma, Allah'ım olsun. Bilmədim dodağın altında nə dedi, nə demədi. Bax belə, əlini qoydu, başımı çəkdim. Sonra nəsə illər keçdi. Gəldim yanına belə yavaş-yavaş keçdim, belə gözümlə baxdım. Dedim, salam Nəsibə xanım, belə. Mənə dedi, sən Tomkasan? Dedim, gəl bura, belə tutdu. Dedim, Nəsibə xanım, siz mənə xeyir dua vermişdiniz, vaxt. Yadınızdadır, indi onda mənə dedi ki, aktyorun aktrisa da izikamiye var, o səndə var.